Sergey Lavrov bildirdi ki, Rusiya İrəvan və Bakı arasında imzalanacaq sülhü dəstəkləyir. Digər tərəfdən Ceyhun Bayramov da açıqladı ki, biz Qarabağda yaşayan ermənilərin digər vətəndaşlarla eyni hüquqa malik olması ilə bağlı təminatımızı veririk. Hər iki tərəf əslində həm Azərbaycan həmin vətəndaşlarla bağlı vəd verir, digər tərəfdən Rusiya da bu sazişi dəstəkləyəcəyini deyir. Sizin fikrinizcə müqavilənin imzalanması üçün tərəflərə nə mane olur? Yəni bunu tezliklə biz müşahidə edə biləcəyikmi? Yəni danışıqlar prosesi gedir. Və Ceyhun Bayramov da bildirdi ki, artıq üçüncü round görüşə hazırlaşırlar. Yəni bizim tamaşaçılara da aydın olsun. Bu 5 prinsip biz deyəndə biz ümumi çərçivə prinsipləri nəzərdə tuturuq. Daha sonra əlavə elementlər var. Azərbaycan tərəfi hazırlayır, Ermənistan tərəfinə təhvil verir, Ermənistan tərəfi öz təkliflərini yazır. Biz nə isə razılaşırıq, nə isə razılaşmırıq və növbəti dəfə bu Ermənistan tərəfinə ötürülübdür. Eyni zamanda Dövlət Departamentinin sözçüsü Ned Price də bildirdi ki, yaxın həftələr ərzində və Ceyhun Bayramov da bunu təsdiqlədi ki, İlin sonuna qədər növbəti Xarici İşlər Nazirliyinin görüşü olacaq. Növbəti, öyle deyək ki, mərhələli uğurumuz ondan ibarətdir ki, danışıqlar iki tərəfli gedir. Yəni burada o konkret tekst üzərində iş hər hansısa bir vasitəçinin iştirakı ilə getmir. Biz sadəcə olaraq vasitəçiləri xəbərdar edirik prosesdə hər iki tərəf. Yəni amma biz hazırlayırıq, qarşı tərəfə veririk, qarşı tərəfdə öz təkliflərini və birbaşa, yəni artıq onu kimsə hansısa vasitəçi fiziki olaraq bir tərəfdən götürüb o birisi tərəfə təhvil verir. Bu artıq bir irəliyə atılan addımdır. Digər tərəfdən, ümumiyyətlə bu 25 il ərzində vasitəçilərin belə bir fikri var idi ki, Ermənistan Azərbaycan razılaşsın, biz onu dəstəkləyik. Hansı razılaşma olacaqdır, biz onu dəstəkləyik. Əlbəttə, keçmişdə müharibədən öncə onlar anlayırdılar ki, bu 100%-lıq mümkün deyil və ona görə onlar bu münaqişəni idarə edə biləcəklər. Bu iki il ərzində Azərbaycan çalışdı ki, bu prosesi iki tərəfli formata salıb, Ermənistan üzərinə diplomatik, siyasi və hərbi təzirlər nəticəsində onu iki tərəfli formata gətirməkdir. Ki, bu iki tərəfli formatda biz məsələləri həll edək. Qərbdən fərqli olaraq, Rusiya bir addım öndədir. O mənada ki, o yerdədir, o Qarabağdadır və öz belə deyək də, mövcudiyyətini ən azı 2025-ci ilə qədər üç tərəfli bəyanatlarla təsdiq edibdir. Və indiki mərhələdə də əgər Rusiyanın istədiyi kimi olmadısa, yəni Qarabağın dırnaq arasında statusu növbəti nəsillərə qalmadısa və bunu hər iki lider, Ermənistan və Azərbaycan liderlər təsdiq edirsə, belə olan halda onlar ən azı 2025-ci ilə qədər öz mövcudiyyətini qoruyurlar. Halbuki Qərb Qarabağda yoxdur və planlaşdırılmır ki, orada olsun. Misal üçün, biz fikir verin, Minsk qrupunun həmsədirlərindən ancaq Rusiyanın səfiri Şuşaya səfər edibdir. Digər hər iki ölkənin səfirləri Şuşaya səfər etmir. Bu, onların problemidir. Və bizim onlara da çağırışımız odur ki, Rusiya bir addım öndə olduğu üçün, Rusiyanın yerdə olduğu üçün Rusiyanın təklifləri hər zaman müzakirə olunub. Onunla razılaşıb, razılaşmamaq öz işimizdir. Və praktikada görsədik ki, Azərbaycan Rusiyanın təklifinə razılaşmadı. Öz təşəbbüsünü irəli sürdü və onu irəli apardı. Hər hansısa bir Amerikan variantından, Qərb variantından söhbət getmir. Azərbaycanın təqdim etdiyi 5 prinsip və layihə üzərində iş gedir. Bu istiqamətdə əlbəttə ki, Rusiyada heç kəs inkar etmir Rusiyanı bu regionda. Bu fobiyalar hansılar ki, Ermənistan tərəfindən yayılır. Bunlar hamısı yalandır. Rusiya əksinə olaraq iqtisadi baxımdan, ticarət dövrəsini biz artıq müzakirə etdik. İqtisadi baxımdan öz mövqeylərini regionu gücləndirir. Belə olan halda Qarabağda onun mövcudiyyəti biz çalışmalıyıq onu konstruktivliyə çəkək.